Şimali Koreya lideri Kim Chen In nüvə arsenalını artırmaqdan ötürü uranın zənginləşdirilməsi üçün sentrifugaların sayının artırılmasına dair göstəriş verib. Bu barədə Koreya Mərkəzi Xəbər Agentliyi məlumat yayıb. Bildirilir ki, Kim Chen In bu göstərişi nüvə materialları istehsalı müəssisələrinə səfəri zamanı verib. Onun sözlərinə görə, arsenalın həndəsi irəliləyişlə artırılması vəzifəsinə nail olmaq üçün indiyə də qazanılmış müvəffəqiyyətlə kifayətlənmək olmaz. Sentrifugaların sayını və onların gücünü artırmaq, kütləvi qırğın silahları üçün nüvə materialların istehsalı bazasını gücləndirməkdən ötürü yeni sentrifugalar tədbiq etmək lazımdır. Qeyd edək ki, Şimali Koreya nüvə silahına malik 10 dövlətdən biridir. Ancaq o biri dövlətlərin çoxu əhalinin rifahına görə dünya reytingində ön sıralarda olsalar da Şimali Koreya outsiderlər sırasındadır.